Bugün məhz fevralın 1-dən Azərbaycanda 1-ci və 4-cü siniflərin, yəni ibtidailərin və məktəbə hazırlıq qruplarının əyani tədrisinə start verildi mərhələlərlə. Bakı və Abşeronda, eyni zamanda Sumqayıt deyir, şəhərlərdə həftədə 3 dəfə olmaqla, bölgələrdə isə həftədə 4 və ya 5 dəfə olmaqla əyani təhsilə keçid olundu. Əyani təhsilə qayıdış şagirdlərin də ürəyincə olub. Kimi uzun fasilədən sonra dostlarını gördüyü üçün, kimisi parta arxasında əyləşmək, kimisi də distant təhsil qane etmədiyi üçün əyani təhsilə qayıdışa sevinir. Distant yaxşı idi, belə onlayn dərs keçmək, yoxsa belə müəllimlərlə birbaşa canlı ünsiyyətdə olmaq, şagirdlərlə, dostlarımı gördüm bugün. Hansı daha yaxşıdır? Canlı dərs. Mən məktəb üçün çox darıxmışam. Dostlarım üçün darıxmışam, müəlliməm üçün. Məktəb üçün. Məktəbdə daha asan dolu, yəni canlı olur da. Qeyd edək ki, məktəblərdə sanitar gigiyenik qaydalar gözlənilməklə tədris həyata keçirilir. 1,5 ara məsafəsinin qorulması şərti mütləq şəkildə riayət olunur. Bu həm sıralama zamanı, yəni şagirdlərin məktəbə daxil olması zamanı, həm də dərs prosesi zamanı bu qaydalara tam şəkildə riayət olunur. Dezinfeksiya işləri vaxtında mütəmadi olaraq aparılır. Şagirdlərin deməli tənəffüsdən çıxdığı tənəffüs olmasa da belə şagirdlərin müəyyən bir hər dərs arası havalandırması, baş otaqların havalandırması həyata keçirilir. Onu da qeyd edək ki, məktəb binasına daxil olan şagird, müəllim və digər texniki heyət bu formada temperaturu ölçülür. Əli spirtlənir və məktəb binasına daxil olur. Xoş bir məqam da həm də ondan ibarətdir ki, bugün dərs əyani təhsilin başlamasına baxmayaraq və bu günləri yoxlama prosesinin aparılmasına baxmayaraq, məktəbdə hər hansı bir şagirdin və yaxud da müəllimin temperaturunun yüksək olması müşahidə olunmayıb. Rahim Əkramoğlu, İsa İsmailov, Space Xəbər.